Salam hörmətli Instagram və YouTube izləyicilərimiz. Yenibaş yaşayış kompleksinin arxasında belə bir 2 mərtəbəli gözəl villa satışa çıxıb. Villa 6 sot torpağın üzərindədir. Həyətində gözəl meyvə ağacları var. Besetka var. 5 daş kürsülü 2 mərtəbəli villadır. Mərtəbələrin arası monolit betondur. Hündürlük 4 metrəyə yaxındır. Qeyd edeyim ki, villada gördüyünüz bütün əşyalar qalacaq. Bura birinci mərtəbədə olan balaca bir yataq otaqdır. Bura qonaq otaqdır. Bura mətbəxdir. Mətbəxdən də açıq eyvana, həyətə çıxmağa yol var. Bura qarajdır. Burada da sanitar qovşaqlarıdır. Axırıq ikinci mərtəbəyə. Villa ümumilikdə 288 kvadrat metrdir. Yuxarıda da 4 dənə yataq otağı var. Bu birinci yataq otağı. İkinci yataq otağı. Bu yataq otağından da açıq eyvana çıxış var. Bu üçüncü yataq otağı. Bu isə dördüncü yataq otağıdır. İkinci mərtəbədə də belə bir geniş sanitar qovşağı var. Səhifəmizi bəyənməyi unutmayın. Buyurun.